Gəncə şəhər Baş Polis İdarəsinin Kəpəz rayon polis idarəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində qonşularının evlərinə qanunsuz daxil olaraq oradan oğurluq edən şəxs saxlanılıb. Aparılan araşdırmalar nəticəsində məlum olub ki, əvvəllər məhkum olunmuş şəhər sakini Kərim Məmmədov iki fərdi yaşayış evinə daxil olaraq oradan məişət əşyalarını oğurlayaraq həmin əşyaları dəyərindən aşağı qiymətə satıb. Nəm köhnə qaraj idi. Nəm saatlası aşağı çıxdı, yüngül varlığına metal, 90 malı yüngül var metal tulan qəşələrdə onu satmışam. Bir dənə həmin palvadan mis samovarza da olubdu, o belə şeylər. Götmüşəm, pis yox, o belə satmışam. Keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində Kərim Məmmədovun şəhər ərazisində iki fərdi yaşayış evinə qeyri-qanuni yolla daxil olaraq oradan ümumilikdə 6000 manata yaxın məişət əşyalarını oğurlaması və daha sonra satması məlum olub. Maddi sübutlarla birlikdə saxlanılan Kərim Məmmədov barəsində Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb.